Və maraqlı bir sujetimiz var. Çindən gəlirik ölkəmizə. Musiqi zövqü üstündə mübahisələr. Ümumiyyətlə, məşhur bir deyim var. Məşhur bir deyim var. Deyir ki, zövq üstündə mübahisə olmaz. Amma elə dünyada da ən çox mübahisələr elə zövq üstündə düşür. Nəsillər arası savaş da deyirlər buna. Yaşlı nəsil, gənc nəsili heç çox bəyənmir. Deməli, bir kitabda oxumuşdum ki, qədim papiruslar var da, yazılar onun üzərinə yazılır. Misir papiruslarının birinin üzərindəki yazıdan oxuyub belə tərcümə ediblər ki, yazılıb ki, eh indiki gənclər, hələ Misir papiruslar vaxtı. O vaxtın yaşlı nəsli. Yox, ciddi deyirəm. Təxminən bura bənzər bir şey olub. O vaxtın adamları da o dövrün indiki gənclərindən, o yarpaq bağlayan gənclərdən narazı qalıb ki, yarpağı biraz bütöv bağlayın da, bu nədir? Bu nə bir yavrçılıqdır? Yəni, bu yaşlı nəslin, gənc nəsli bəyənməməsi biney qədimdən olub, musiqi məsələsi də ələl xüsus ayrıca bir problemdir, mövzu olaraq, problematik mövzudur yəni. Buna da bir ayrıca sujet həsr etmişik, baxaq. Bütün dövrlərdə gənclərlə orta yaşlı nəsil arasında fikir ayrılıqları olub. Bu müxtəliflik musiqi zövqlərində də özünü göstərib. Mahnı çıxardırlar, heç bilmirsən nədir, bir cümləni 20 dəfə təkrar edirlər, amma oxuduğunun da mənası yoxdur. Habil Əliyevdir, gitarı istəmişim, bunları damma qeyri mümkün. Arşın malalan, malalan olmasın bu olsun, orada olan musiqi, ailəvi tərbiyələr, bütün şərq ölkələrinə, dünyanın bütün yerlərində bu bir nətər deyilər, simval oldu bizim mədəniyyətimizə. Ancaq indi mədəniyyət gözləmirlər. Bəstəkar Tural Bakuvinin fikrincə, hər hansı bir musiqi janrı üçün məhz cavanlara yaxud orta yaşlılara xitab edir demək düzgün deyil. Bu, zövq məsələsidir. Yaşlı insanları tanıyıram ki, ritmik mahnıları sevirlər. Əgər mahnı, peşəkar mahnıdırsa və məzmunu, bayağı deyilsə, vulqar deyilsə, bunu yaşından asılı olmayaraq dinləmək olar və o kateqoriyaya bölməyin tərəfləri deyiləm mən. Daha çox düşünürük ki, niyəsə orta nəslin nümayəndələri ancaq milli musiqiyə köklənir, aşıq musiqisi və yaxud muğam, şifahənləri, profesional musiqiyə əsaslanan muğamları dinləyir. Ancaq elə deyil, hər nəslin nümayəndəsi, müxtəlif janrda yazılmış əsərləri sevə bilər, dinləyə bilər. Yeni mahnıların yaşlı nəsil tərəfindən qəbul edilməməsinin müxtəlif səbəbləri var. Mütəxəssislərin fikrincə də bəzi müasir mahnılarda keyfiyyətin aşağı olması hiss olunur. Məsələn, 70-ci illərin, 80-ci illərin musiqisi o qədər sakit, o qədər həzin idi ki, həmin o musiqi fonunda icmanın, toplumun da davranış qaydaları o qədər mülayim, xoş məramlı idi ki, bu da birbaşa düşünürəm ki, musiqinin insanların təfəkkürünü formalaşdırma gücündən yaranır. İndi baxırsan ki, arxaya bir akord qoyulub, kimsə üstündə sanki dalaşır. Adını da qoymuşuq musiqi. Bu heç nə musiqidir, nə meyxanadır, nə mahnıdır. Nəsillər arası musiqi zövqləri dəyişsə də, müəyyən bir yaşdan sonra fikirləri ortaq ola bilir. Gənclər yaşlaşdıqca onlar özlərini dərk edirlər. Bilirlər ki, muğamat bizim kökümüzdür. Yaşlılarımız da yəqin ki, bunlar da cavan olublar. Onlar da başqa musiqiyə qulaq asıblar, amma yaşlaşdıqca muğamata köklənirlər. Mütəxəssislər hesab edirlər ki, əgər orta yaşlı nəslin nümayəndəsi özündən sonrakı nəslin də keyfiyyətli musiqi dinləməsini istəyirsə, bunu ona aşılamalıdır. Radio televiziya vasitəsilə səsləndirilən mahnılar, müxtəlif janrlı musiqi əsərləri insanlara təsir edir və musiqi zövqünün formalaşdırmasına gətirib çıxardır. Səsləndirilən əsərlərə diqqət olunmalıdır və professional təhsillə yanaşı musiqi maarifləndirilməsi istiqamətində də işlər görülməlidir. O ki, hansı ki, gənclər çox dinlədiyi qeyri peşəkar və arxasında akord olan yəni, nitqlər var, ona heç mahnı da deyə bilmirəm mən. Onların bəlkə yavaş-yavaş biraz janrını dəyişək, onlar yavaş-yavaş biraz mədəniyyəti təbliğ eləsinlər. Məncə bu formada ona müdaxilə eləmək lazımdır, çünki məsələ artıq musiqi mövzusundan kənara çıxır. Hamının musiqi zövqünə müdaxilə etmək də mümkün deyil. Ailədən başlaya bilər musiqinin aşılanması. Şəxs özü də öz musiqi zövqünü formalaşdıra bilər. Nəzərə alaq ki, bir insanın musiqi zövqü çox şeydən xəbər verə bilər. Məsələdir, yəni elə mahnılar var ki, o dövrdə də oxunanda, indinin özündə mən qulaq asanda orada məna tapa bilmirəm ki, yəni... Hansısa anlamda yazıblar, yəqin ki, bir mesaj olub, amma biraz dövrümüzlə səsləşmir, ya biraz qəribə
yozunu çıxır ortaya. İndiki mahnıların da içində elə gözəl mahnılar var ki, məsələn, illər keçsə, mən inanıram ki, o ölümsüzlük statusu qazanacaq o musiqilər, o mahnılar. Elələri də var, haqqını yeməyək. O dövrdə də yazılanlar da elədir. Elə mahnılar var ki, onlara qulaq asırsan, indinin özündə belə biraz boş vaxtın olanda evdə nəsə bir iş görürsənsə, istəyirsən orada o ifaları eşidəsən, səslənsin. Amma elələri də var ki, o dövrdə də oxunsa, indinin özündə də məsələn xalq mahnısı olaraq təqdim olunsa da, oturub 3 saat fikirləşirsən, bu nə demək istəyib görəsən. Yəni, beynində o mahnının sözlərinə uyğun səhnələri canlandırırsan ki, söhbət başqa yerlərə gedir. Hə, valla. Qaydı, burada demirik. Hə, yəni belə mahnılar var. Nə bilim, ona görə də məncə zaman özü ən gözəl süzgəcdir. Məncə də.